Bu gün AXCP Nizami rayon şöbəsinin sədri Paşa Umudovun məhkəməsi başlayıb. Paşa Umudov məhz siyasi fəaliyyətinə görə həbs olunub. Paşa Umudov Xalq Cəbhəsi Nizami rayon şöbəsinin sədri olmaqdan əlavə həm də ictimai əsaslarla mənim sürücüm olub və 19 oktyabr 2019-cu il mitinglərindən 3 gün öncə o mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi tərəfindən həbs olunub, ona qarşı qurama, narkotika ittihamı irəli sürülüb. İndiyə qədər olduğu kimi, necə digər Xalq Cəbhəsi funksionerlərinə münasibətdə həmin bu qurama ittihamlardan istifadə olunub, Paşa Umudova da qurama ittiham irəli sürülüb. Heç bir hüquqi əsası yoxdur, yalnız bir neçə faktı mən diqqətinizə çatdırım. Paşa bəy həbs olunandan sonra cəmi 7 saat ərzində güya 20 istintaq hərəkəti həyata keçirilib və bütün bu 20 istintaq hərəkətinin hamısında vəkil imzası var, hansı ki o vəkili bu günə qədər də Paşa bəy görmür. Və indi məhkəmədə də vəsadət qaldırdı ki, o bir gecədə 7 saatda güya aparılmış 20 istintaq hərəkətində imzası olan vəkili görmək istəyir məhkəmədə. Heç olmasa indi görə bilsin. Bu birinci ciddi əsas. İkinci ciddi əsas onunla əlaqədardır ki, narkotika ölkədə həqiqətən geniş yayılıb və narkotikanın istifadəsi satışı ilə bağlı minlərlə adam həbs olunur. Siz onların 99%-nin televiziyada müsahibə verdiyini görmürsünüz. Məhz Paşa Umudovdan indi məlum oldu ki, 6 dəfə təkrar danışdıraraq açıqlama alınlar televiziyalarda verməkdə mümkün və orada da xüsusi olaraq onun mənim sürücüm olduğu xüsusi olaraq vurulmalıdır və onun bu ittihamla, bu ittihamın heç bir ictimai siyasi mənası yoxdur əslində də cüya. Əgər doğrudan da siyasətə aidiyyatı yox idisa, niyə görə onu televiziyaların qarşısına çıxarıb danışdırırlar? Başqa bu ittiham yox idi mi? Beləliklə, heç bir şübhə yoxdur ki, 19 oktyabr mitingi ərəfəsində Milli Şuranın 40 nəfərə qədər həbs olunan funksionerdən biriydi Paşa bəy. O zaman digər bizim dostlarımız inzibati həbslə qurtula bildilər. Amma Paşa Umudova və Qorxmaz Əliyevə Abşeron şöbəsindən olan fəalımıza cinayət işi açılıb. 2019-cu ildə bildiyiniz kimi 100 nəfər Xalq Cəbhəsi funksionerləri həbs olunub. Ərzində onun 98-i inzibati həbslə qurtulsa da Paşa bəy və Qorxmaz Əliyev haqqında cinayət işi aparılıb. Azərbaycandakı hakimiyyətin repressiv mahiyyətini göstərən daha bir məhkəmə prosesidir. Paşa bəy siyasi məhbusdur. Bütün siyasi məhbuslara azadlıq tələb edirik. Təkcə bizim tələbimiz deyil, bütün dünya Azərbaycandakı siyasi məhbuslara azadlıq tələb edir. Xatırlatmaq istəyirəm ki, Avropa Birliyinin 4 iyul 2018-ci ildə qətnaməsi var Azərbaycandan bütün siyasi məhbusların azadlığını tələb edir və bu tələb yerinə yetirilməsə Azərbaycanla hər hansı bir strateji əməkdaşlıq sazişinin ratifikasiya olunmayacağı göstərilib. Bu yaxınlarda isə Avropa Şurası müvafiq qətnamə qəbul edib və bütün dünya Azərbaycan hakimiyyətindən siyasi məhbuslara azadlıq tələb edir. Qarşıdan Novruz bayramı gəlir. Biz də səsimizi bütün dünyaya, bütün Azərbaycan xalqının səsinə qoşub, hamımız birlikdə Azərbaycan hakimiyyətindən repressiyaları durdurmağı, siyasi məhbusları, Paşa Umudovu və bütün digər siyasi məhbusları azad etməyi tələb edirik. Sağ olun.